Ölkə başçısı İlham Əliyevin təşəbbüsü ilə ölkəmizdə həyata keçirilən iqtidar-müxalifət dialoqu çərçivəsində Prezident Administrasiyasının Siyasi Partiyalar və Qanunvericilik Hakimiyyəti ilə Əlaqələr Şöbəsinin müdiri Ədalət Vəliyev Sosial Rifah Partiyasının sədri Əsli Kazımova ilə görüşüb. Görüş zamanı milli həmrəyliyə və sağlam dialoqa xidmət edən siyasi islahatlar nəticəsində bugün ölkənin siyasi palitrasında qarşılıqlı etimada və milli maraqların üstünlük təşkil etdiyi dövrə qədəm qoyulduğu vurğulanıb. Həmçinin yeni siyasi konfiqurasiyanın yaranmasının o cümlədən diyalog mühitinin daha da dərinləşdirilməsi istiqamətində atılan addımların siyasi partiyaların həm iqtidarla, həm də öz aralarında sağlam münasibətlərin formalaşdırılmasında, ümum dövlət məsələlərinə vahid mövqeydən yanaşmasında əhəmiyyətli rol oynadığı bildirdi. Əsli Kazımova həmçinin cəmiyyətdə qadınların artan rolu, humanitar sahədə dövlət təşəbbüslərinin əhəmiyyəti, gender məsələlərinin aktuallığının qorunmasına xidmət edən qanunverici təşəbbüslərin əhəmiyyəti barədə fikirlərini səsləndirib.